İnamım çox idi, əməliyyata var idi. Çox ümid edirdim ki, əməliyyat yaxşı keçəcək və həyata yaşamaq ümidi ilə baxırdım da. Öz atama çox borcluyam ki, o mənə öz ciyərini verdi. 17 yaşlı Rəmzi Bəşirov uzun illərdir ki, qara ciyər sirrozundan əziyyət çəkib. Son ümid yeri isə yeganə donor atası olub. Ata və oğul dövlət hesabına ağır və unikal transplantasiya əməliyyatı keçirib. Mərkəzi Neftçilər Xəstəxanasının cərrahiyyə və orqan transplantasiyası şöbəsinin mütəxəssisləri tərəfindən həyata keçirilən əməliyyatın xüsusiliyi ondan ibarət olub ki, qara ciyərin yalnız sol payından istifadə edilərək Rəmzini həyata qaytarmaq mümkün olub. Bizim xəstəmizin anatomik görüntüləri yaşı 17 olmasına rağmen ehtiyacı sağ paya idi. Yəni donordan alınacaq olan sağ paya ehtiyacı var idi. Çünki bu xəstənin çəkisi və köçürüləcək olan qaraciyərin həcminin nisbəti ilə ölçülür. Bu nisbətə görə, bu ölçülərə görə ona ehtiyacı olan sağ pay idi. Lakin atasının qaraciyərin sağ payı həcmcə uyğun olmuş olsa belə, onun damarlarında anomaliya var idi. Əslində bu anomaliya donorun həyatı üçün hər hansı bir problem, hər hansı bir təhlükə yaratmır. Sadəcə həmin pay çıxarılıb xəstəyə köçürüldüyü zaman texniki çətinliklər yaradıb xəstənin gələcək həyatına damarlarda ola biləcək dəyişikliklər xəstənin gələcək həyatı risk ata bilirdi. Atasının sol payı isə həcmcə tam sərhəddə qalan, lakin yenə də burada anatomik variasiya var, damar variasiyası var idi. Xəstənin vəziyyəti getdikcə pisləşirdi. Nəticə itibarilə müəyyən müddət keçdikdən sonra xəstə 17 yaşında bir gənc koma vəziyyətində, qaraciyərin koması vəziyyətində bizə ən axırıncı müraciət elədi. Artıq burada belə desəm həyatla ölümdürüm mübarizəsi gedirdi. Çünki xəstənin bir tərəfdən əməliyyat olunub 10-15% həyata qayıtma şansı, digər tərəfdən isə əməliyyat olunmadan 100% dünyasının dəyişmə ehtimalı var idi. Əməliyyatdan sonra damarların tutulma ehtimalı, tromboz ehtimalı ola bilərdi ki, bu da orqanın birbaşa köçürülmüş olan orqanın birbaşa iflası deməkdir. Yəni təcili təkrar orqan köçürülməzsə xəstə öləcək deməkdir. Və eyni zamanda sol pay olduğuna görə həcm etibarı nisbətdə biraz çatışmazlıq deməyim də nisbət tam uyğun deyildi. Amma xəstənin bu səfər həyatı göstərişi var. Gənc olduğuna görə, 17 yaşında gənc bir oğlan olduğuna görə, yetişkin bir oğlan olduğuna görə biz o şansı istifadə eləmək istədik və uğurlu da alındı, nəticədə müsbət oldu. Bütün bu risklər öncədən analiz edilərək xəstə əməliyyata alınıb. 8 saat davam edən əməliyyat çətinliklə də olsa uğurlu sonluqla başa çatıb. İstər həcmcə, istərsə də damarlar olaraq xəstənin əməliyyatı normal bir şəkildə başa gəldi və normal bir əməliyyat oldu, bitdi. Eyni zamanda əməliyyatın digər bir xüsusiyyəti ondan ibarət oldu ki, dediyim kimi köçürülmüş olan qaraciyər payının, sol payının iki damar olduğuna görə biz xəstənin ayağından əlavə bir damar çıxardaraq, həmin damar tamlığını bərpa edərək əməliyyatı icra etdik. Nəticədə müvəffəqli bir şəkildə əməliyyat oldu, bitdi. Təxminən bir ay əvvəl əməliyyat oldu, bitdi. Xəstə və donor artıq evində normal vəziyyətdə həyatlarına davam edib, mütəmadi ehtiyacı olan kontrollara gəlib gedməkdədirlər. İndi hal-hazırda onun atasından aldığı sol pay hissəsi qalır və zaman içərisində təxminən bir neçə ay içərisində həmin qaraciyərin hissəsi böyüyüb, regenerasiya olub, normal həcminə çatacaq. Eyni zamanda qaraciyər donorları üçün də bu keçərlidir. Verdiyi qaraciyər hissəsi təxminən əməliyyatdan ay yarım müddət ərzində bərpa olub 100% yerinə gəlir. Övladı üçün həyatını riskə atan Kamil Bəşirov deyir ki, bu onun atalıq borcudur. Mən ona əvvəl gündən demişdim ki, heç nə rahat olma. Pis də olsa mən səninlə olacağam, yaxşı da olsa mən səninlə. Özə qismət oldu, yəni mənim ciyərim birinci yoxlaşdan düşdü. Mənim ürəklə deyə-gülə əməliyyata getməyimə buna da ruh verdi. Qəribə bir hədiyyə elədilər mənə onu 50 yaşlım bu yubileyimdə. Onu 17 yaşında mənə təzədən qaytardılar. Buna görə mən səhiyyəmcə də, həkimlərimcə də borcluyam. Özüm özümə, özlüyümü sübut eləmək üçün. Sonra da ki, başqa bir təsəllim də var idi ki, mən 50 il ən az yaşamışam. Həm də ki, axırıncı borcum, ən müqəddəs borcum bu idi. Canımdan hədiyyə elədi. Hazırda ata və oğlun səhhəti normaldır. Onlar özlərini yaxşı hiss edirlər. Xanım Nağıyeva, Şakir Qurbanov, Əfqan Poladlı, Azərtac.